İctimai Nəzarət Təşkilatı təqdim edir. Bu rüşvətxor məmurlarla, öz başına məmurlarla biz bacara bilmirik. Biz sizə müraciət edirik. Mən xahiş edirəm bir ana kimi. Bu medalı mənim ulu öndərimiz Heydər Əliyev tərəfindən medala layiq görmüşəm. Yerlərini yurtlarının əlindən alıblar. Bələdiyyəmiz, köhnə bələdiyyəmiz kənd sovetinə satıb. Sosiala gedirəm deyirlər 6 ayını ver mənə. Qoy xalq baxsın. Niyə gedib torpaq qoruyacağım bugündən belə? Birinə ikisinə verirlər, qalanlarından pulun alırlar verirlər. Ha, hara müraciət eləyirəm, mənə baxan yoxdur, pul tələb eləyirlər. İcra hökumətinin özü yoxdur. Bəs sibeblə haqsızlıq elədilər. Bu və bu kimi hadisələrə artıq son. Çünki artıq biz gəlirik. İctimai asayişi pozan, qanunlara əməl etməyən, adət-ənələrimizi yerə vuran hər bir kəs cəzalandırılacaq. Azərbaycan Respublikası heç vaxt başqa bir devlətin tərkibinə bundan sonra daxil olmayacaq. Heç kim bizi bu torbalardan bundan sonra tərbədə bilməz. Biz yolunu yeriyin. Biz sizi düşünürük, siz de bizi düşünün. Bizim kalbimiz, sevdamız, milletimiz birdir. Biz birlikte güclüyük. Aziz həmvətənlər, siz de bize koşulun. Gücümüz birliğimizdir. Ramiz Şükürov'un rəhbərliyi ilə Yeni İctimai Nəzarət Təşkilatı.